Bilirəm hər kəs məndən yeni təmirdə, yeni dizaynda hamam otağı gözləyir. Təmir olmayanda nə olar? Təmizlik varsa hər yer par-par parıldayar. Bu da bizim köhnə, amma canı təmiz hamam otağımız. Gəlin görün, biraz səbir, biraz da təmizləyici ilə nələr etmək olur. Bəli, təmirli deyil, amma təmizliyə hər zaman önəm verirəm. Sadə vasitələrlə necə sərgəl və parlaq edə biləcəyimi birlikdə izləyin. Sizdə mi? Köhnə də olsa, təmirsiz də olsa, hamam otağının təmizliyinə daha çox önəm verirsiniz? Mən istəmirəmmi yeni təmir, yeni dizayn? Mən də istəyirəm. Sadəcə sizə 13 il müddətində evsiz olmağım haqqında qarşıdan gələn videolarda bəhs edəcəm. Təmirsizdir, amma özümündür.